Salam əziz izləyicilər. Zabrat Məhəmmədli yolunda 2 dənə 3 otaq həyət evi satışa çıxıb. Digərini birazdan paylaşacağam. 2 sotun içindədir. Ev 100 kvadratdır. 3 otaqdır. Sənəti kubçadır. Kürsülüdür, qoşadaşdır. Evin suyu, qazı işığı, hamısı çəkilib hazır vəziyyətdədir. Suyu aç. Su da var. Suyu da gördüyünüz kimi hamısı işləyir. Sən nəyə insan? Yürsən, hər. Ev yola yaxın ərazidədir. Evlə evin arasında gördüyünüz kimi məsafə saxlanılıb. Çəkdim mən. Evin koridoru. Bura mətbəxdir. Mətbəx 5.50-nin 3-ədir. Bura hamam parti. Bütün aksesuarlar gördüyünüz üçün quraşdırılıb. Hamısı hazır edilir. Yəni alıcı bir dənə mətbəx meybəlin quraşdırıb. Götə bilər. Qazın, suyun, ışığın sayğacları qoyulub. Bura yataq otağıdır. Bura evin zalı. Burada isə bir yataq otağı da. Ev kubçalıdır. 2 sotda qiyməti 55 min manatdır. Real alıcılarla qiymətlər razılaşmaq olacaq.